İranın Səhər Azəri kanalı İran ordusu ilə bağlı klip yayımlayıb. Klipdə həm Azərbaycan, həm də İsrail təhdid edilib. İsrail, gözlərini aç və bunu bil. Bura İrandır, igidlər oylağıdır. Müharibə də fırtına kimidir. Həddini aşma, öz əlinlə öz qəbrini qazma. İran elan edir. Bunu bilsin Azərbaycan deyə mahnının sözlərində qeyd olunub. Bildirək ki, bu yeni marş sosial şəbəkələrin Azərbaycan segmentində ciddi etirazla qarşılanıb. Çox azlar.